Va burdan prezident aparatının rəhbərlərini qoşublar partiyaları Dağlı Qaraqovalı Musavat Partiyası rəhbəri deyir ki, biz prezident aparata müraciət edirik ki, bizi şüa getməyimizə şərait yaratsın. Qardaşım bizə də elə sən müraciət edirsən şəraitdirsən, onlar isə biz müraciət etmirəm, bizə müraciət etmədə bizi dəvət ediblər. Siz indi kim daha çox avtobus müxalifət olmaq istəyir? bizə dəvət edib biz edin, böyle, böyle Kemudu, də gedərik. Sənizə onlara müraciət edin, bizə şərait yarad ki, gedək görüşək. Belə bu deyib ağdama şərait yaratmışdı. Gəbult avtobusu gedərdi. Hansı şəraitdə söhbət gedir? Onsuz da Dağlıq Qarabağ arasında uzun müddət tək getmək mümkün olmayacaq. Yəni yol açara hara istədiyiniz gedir. Həyat üçün tələb gəl də, yerdə mina var. Orda hərbi, bilirsiniz ki, həddən artıq hərbi əhəmiyyətli məsələlər var ki, onları elə hər adda hara gəldinizsə gedə bilməz. Dövlətin hərbi sirrləri var və sairə vəzər. Yoxsa sən Prezident ofisindən müraciət etsən ki, bizə şərait yaradın, biz gedək ora. Burda da Prezident ofisinin rəhbərliyi də iştirakçılığı ilə biz səfər təşkil edə biləcəyik. Bəs elə hansı şəraitdən aşırsa. Müstəqil şəkildə ora getməyə heçə icazə vermirlər. Ya yəni, burdan görsən ki, bu adamlar ümumiyyətlə nəslədil sözləri də bilmirlər. Və yoxsa Götay azərbaycan xaç cəphəsində biz ordan onda Azərbaycan xaç cəphəsinin funksionerlərindən biri demişdi ki, ay güya laq eləmişdi. Ermənlər eşitdi ki, müxalif partiya cəb ağdama qaştırla Qarağında. Amma Qarağaqdan ermənləri qaştırdan Azərbaycanın o şahid olan 3000 əsəry olubdu. O neçə min qazısı olubdu. Nə Qaraqovçasu və bizim qardaş Türkiyənin bizə bağışladığı silahlar olubdu. Aldığımız silahlar onu. İkincisi də ki, bizim ora getməyimizi ermənlərin qaçmağı ilə ya qalmağı ilə necə əlaqələndirmək olar? Yəni Azərbaycanda bəzən hər bir məsələni siyasətləşdirməyə cəhd edirlər. Hər bir məsələnin almadığı ki, kifayət qədər siyasi məsələlər var. O siyasolğun məsələləri də siyasiləşdirilmənsə heç bir məna verməyəcək. Məsələ dövlətdirsə, burada iktidar müxalifət. Heç nəyə görə biz getdiyik o uçquncuları gördük, o qarabalıqları gördük, ermənlərin o vəhşilliklərini birbaşa şahid olduq. Bunun nə kimi mənfi bir tərəfi var? Bir müxalif üçün bunun nə kimi mənfi bir tərəfi var? Mən başa düşürəm. Biz getdiyimizdə belə iktərə dəstək verdik və ya da getdiyimizdə müxalifətin mövqeləşdirdi. Səncə bizən hmm. deməsən mən şəradin Qarabağa gedim. Bizə şərad yaratma gəlməyə. Biz istəməmişik onlar